Rus Türk patruluna hücum edildi. Suriyanın İdlib şəhərindəki M4 magistralında Rus Türk patruluna hücum edib. Raport Anadolu Agentliyinə istinadən xəbər verir ki, hücum zamanı Türkiyə Silahlı Qüvvələrinə aid hərbi avtomobil zərər görüb. Bildirilir ki, hərbiçilər öz növbələrində hücumun olduğu istiqamətə atəş açıblar. Məlumata görə Rusiya və Türkiyə hərbiçiləri M4 magistral yolunun İdlib deskalasiya zonasında 25-ci müştərək patrolu həyata keçiriblər.